dostlar, indi biz Tofiq Mütəlliovun hindimizin şeyin danışacaq. Sən səslənən zamanda dağlar qalxır ayağa. Sədan deyir, eşq olsun bu nə səs torpağa. Azərbaycan hindimiz səsində var qafuru, mehdilərin gührəti. Ay mənim vətənimin əzəməti, şöhrəti. Azərbaycan hindimiz qəhrəman babaların viqarı var səsində. Tanıtıblar yurdunu bütün yer kürəsində. Azərbaycan hindimiz abunə olmağı unutmayın. Evdə qal, sağlam qal. Min ilaq gəlsin. Abunə olmağı unutmayın.